This video is for the viewers that don't know who Konal's partner is. Тут у вас мороженое. Есть, а? А? Кто? Чакру. Кто чакру, бля? Vəziyyət necədir, nə yerdədir? Əsas qarnım toxdu, hər şey veriblər, məsəl üçün. Hər şey? Hər şey yedin, soqsat içdin, hər şey. Coca-Cola yemişəm. Coca-Cola da içdin sən. Parka da yedin hələ. İçin verir sənə deyə. Parka da gittin. Parka da gittin. Mən demişdim, nə demişdim mən?